Sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Hoş gördük hər birinizi, əzizlərim. Neçə gündür sizi görməmişəm, darıxmışam sizin üçün. İnanıram ki, siz də mənim üçün darıxmışsınız, əziz tamaşaçılarımız. Hər səhər olduğu kimi, yenə səhər çağının studiyasında çox əziz qonaqlarımız var. Qonaqlarımızın hər biri bizim üçün əzizdir. Azərbaycanımızın hansı bölgəsindən bizə qonaq gəlirsə, başımız üstə yeri var. Amma Arazın o tayından, Təbrizdən, doğma Təbrizimizdən qonaqlar gələndə onların başqa bir anlamı olur. Bu səhər də belədir. Səhər çağının qonaqları Təbrizimizdən gəliblər. Xoş gəlib, səfa gətiriblər. Böyük bəy gəlib. Böyük bəyi biz hər birimiz bu tayda elə folklorşünas kimi tanıyırıq. Aşıq sənətimizin bir təbliğatçısı kimi, bilicisi kimi tanıyırıq. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sağ olun Nurana xanım. Mən də sizə təşəkkür edirəm ki, bu gözəl verilişdə həməsə aşıqlarımıza yer verirsiniz və Təbrizdən gələn aşıqlarımıza da həməsəsi kimi çox gözəl belə maraqla və televiziyanın rəhbərliyinə təşəkkür edirəm. Və burada bütün işləyən əməkdaşlara öz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Və səhər-səhər salamlayırıq bütün lider televiziyasına tamaşa edən Azərbaycan millətin. O taylı, bu taylı və bütün ürəyi bu dəqiqə, bu an, bu saat aşıq sənəti ilə olanları. Ay, çox gözəl. Mən çox istəyərdim ki, səhər-səhər əziz tamaşaçılarımız bir gözəl aşıq havasını dinləyək. Elə bu hava ilə də həm Təbrizimizə bir salam göndərək, düzdürmə, həm də elə oradan bura Təbriz ətrini duyaq. Kimin ifasını dinləyək? Gəlin, ifanı dinləyək, sonra aşıqlarımızı təqdimat edəyərik. Olar mı? Olar. Buyurun onda, zəhmət olmasa. Bir hava dinləyək səhər-səhər, bir xoş olsun hər birim üçün. Bilirəm, bizim səhər çağının tamaşaçıları artıq öyrəniblər səhər-səhər canlı efirdə, canlı ifaya. Elə bu səhərdə belədir, əzizlərim, aşıqlarımızın ifasında canlı bir ifa dinləyəcək, özü də Təbriz aşıqlarımızın. Buyurun. Thank you.
iki dərd nəhayət. Şahım qarım əyif çayım şəmay. Aman ey canım. Balam balayım. Təşəkkür edirik, təşəkkür edirik. Buyurun, gəlin, əyləşin. Böyük bəbəkə təqdim eləyəsiniz bizim aşıqlarımızı, tamaşaçılarımıza. Bəli, buyurun, bəli. Zəhmət olmasa. Nuranə xanım, bugün, bax, indi hal-hazırda oxuyan aşıqımız Aşıq Cavad Məhərrəmi. Aşıq Cavad, maşallah, səsiniz i̇llər, gözəldir. İllər boyudur ki, aşıq sənətimizi otaylı, butaylı və neçə dənə xaricə ölkələrdə təmsil eləyir və Azərbaycan xalqının adına aşıq sənəti ilə uğurlar gətirən, yəni fəxrlər gətirən, iftixarlar gətirən Aşıq Cavad Məhərrəmi bu gün də Təbrizdə Dalğa qrupun öz səsi ilə dünyanın müxtəlif yerlərində gəzdirir. Və Aşıq Cavadın sağ tərəfində əyləşən aşığımız Aşıq Noruz Çəməni, Aşıq Noruz Çəməni Qərədağın həqiqətən o görkəmli aşıqlarından olub, illər boyu aşıq sənətimizi Təbrizin, Qaradağın, dünyanın müxtəlif yerlərində təmsil edibdir və Azərbaycan xalqının adına o qara sazından uğurlar gətirən bir aşığımız olubdur. Allah can sağlığı versin. Və 20 il bundan qabaq Dalğa qrupun Aşıq Noruz Çəməni öz səsi ilə Kanada ölkəsinə götürübdir. Və bu gündə 20 ildə Noruz Çəməni 1 il olarından işlədi Dalğa qrupu ilə. 20 ildə bizim Aşıq Məhbub Xəlili Dalğa qrupun öz səsi ilə dünyanın müxtəlif yerlərində gəzdirdi və 5 ildir də ki Aşıq Savadın Məhərrəminin səsi ilə Dalğa qrupu dünya meydanlarını gəzir. O Dalğa qrupu olaraq Azərbaycana da, bu tay Azərbaycana da gəliblərmi? Azərbaycana da gəliblər, dəfələr burada Aşıq Cavadla konsert veriblər və bizim Heydər Əliyev adına olan sarayda bəli. Aşıq Məhbub Xəlili ilə də Dalğa qrupu neçə dəfə konsert veriblər. Çox gözəl. Balaban ifaçısını da təqdim eləyim və mənim. Və Balabanda illər boyudur Aşıq Cavadla toylarda, elin şənliklərində çiyin bəçiyin gəzən Qaradağın görkəmli oğlu bizim Məxsud Mirzayı. Məxsud Mirzayı, çox gözəl. Çox gözəl. Hər biriniz xoş gəlmişsiniz. Bizim üçün yenə deyirəm, əziz qonaqlarsınız. Təkcə Təbrizdən gəldiyinizə görə yox, elə bu aşıq sənətini dünyaya yaydığınıza görə. Əgər bugün köksünüzdə bir saz varsa, elin sözünü deyirsinizsə, buna görə var olasınız. Buna görə təşəkkür edirik sizə. Vəziyyət necədir Təbrizdə? Bir söyləyin görək. Burada artıq çiçəklər açıb Təbrizə necə? Yaz gəlib gəlməyib. Çiçək gül açıb yoxsa yox. Havası necədir? Yaz Azərbaycanın hər bir yerinə gəlir. Təbriz deyəndə Təbriz də Azərbaycan torpağımızın sözsüz, yaralı yeridir. Ana yurdumuz. Və Urmiya, Zəncan, müxtəlif yəni Ərdəbil, Muğan, Parsabad, Qaradağ, Xudafərin, Azərbaycan torpaqları elə bir yerdir ki, elə bir gözəllik var ki, tək bu gün Azərbaycanın bu tayında yox. O tayda da güllər, çiçəklər öz yerindədir. Yazdır. Yazın aylan yeridir, torpağın aylan yeridir. Və ona görə də hər bir yerdə güllər çiçəkləyir və cəmaat bu yazı seyrə çıxar bizim yerlərdə. Ümumiyyətlə, yaz olanda yaz ağzı hər zaman toylu, büsatlı olur bütün evlər. Bəli, bəli. Sözün doğrusu orada da belədir, düzdürmü? Düzdür, bəli. Elə ki, toy oldu, büsat oldu, şənlik oldu, o məclislərin başında duran hər zaman el aşıqlarıdır. El aşıqlarıdır. Orada da elədirmi? Bəli, həmişə belə olub. Dədə babadan, dirili qurbanidən, Abbas Divarqanlıdan. Sizin Xəstə Qasımın nəvələrisiniz də, Qasım, hə? Yökəticələr olarsınız. Xəstə Qasımdan, yəni həməsə aşığı el saxlar şairi zaman. Nuranə xanım, bu yəni keçmiş ulu ustadların sözüdür, dahilərin sözüdür. Həməsə aşıq sinəsində elin varlığın, mədəniyyatın, şifahi xalq ədəbiyyatın sinəsində saxlayıb və o xalqa gələcək nəslə ötürən bir, yəni müqəddəs. Mən müqəddəs qara sazımızla bərabər aşıqlarımızı deyə bildim. Nəyə görə ki, bizim dirili qurbanı olub, Abbas Divarqanı olub, Dədə Ələsgər olub, Dədə Şəmşir olub, Xəstə Qasım Divarqanı. Bunlar həməsə
aşıq sənəti ilə bərabər dünyanın müxtəlif yerlərini cəziblər. Xəstə Qasım durub, yəni aşıq sənətində də, qoy bunu da sən deyim, mən Türkiyə dövlətinə də neçə dənə ölkələrə məncə aşıq sənətində heç vaxt... Festivallara gedirsiniz bəli, siz, gördük siz də İstanbulda festivaldaydınız, danışarsınız indi ondan da. Bu Qarasazda, yəni sərhət yoxdur. Xəstə Qasım qalxanda Dağıstana gəlirdi Ləzgi Əhmədinə, Dirli Qurbanı Qaradağdan qalxanda gəlirdi Gəncəyə. Abbas Divarqanlı Dəmir Qapı Dərbəndə gəlirdi, dururdu. Aşığa sərhət yoxdur. Aşığa sərhət yoxdur. Nəyə görə ki, bu Azərbaycan xalqının adına bağlanan, yazılan bir sənətdir və bunu qoruyub, saxlamaq hər bir Azərbaycan xalqının milli bir əsgər kimi borcudur. Necə milli bir əsgər vətənin keşiyində, torpağın keşiyində durur və hər bir Azərbaycan xalqı nümayəndəsidir. Nümayəndəsidir və bunu milli bir əsgər kimi qoruyub saxlamalıdır. Gələcək nəslə köçüb. Bizdən də qabaq yaşadıblar bu sənəti. Bizdən qabaq böyük dahilər olubdur. Hal-hazırda dil Azərbaycanımızda böyük dahilər hal-hazırda durur. Mən buradan salamlayıram bizim gözəl alimlərimizi, o cümlədən Qəzənfər Paşayeva və Elxan Məmmətlini və o cümlədən bizim professor Məhərrəm Qasımlını ki, aşıq sənəti ilə həqiqətən aşıq sənətin neçə illər televiziyada, neçə illər radioda bu şəxslər aşıq sənətimizi yəni böyük təbliğatı ilə dünyəvi yəni xalqa tanıtmağı ilə çalışıblar. Düzdür, biz də elə buradan böyük şairimiz Zəlimxan müəllimi salamlayırıq. Allah ona can sağlığı versin, öpürük, bağrımıza basırıq, sabahları xeyri açılsın. Bilirəm ki, Azərbaycanda hansı televiziya kanalında bir aşıq sədası gəlirsə, radiodan bir aşıq səsi gəlirsə, mütləq şəkildə Zəlimxan müəllim o səmtə köklənir. Bilirəm ki, elə səhər-səhərdə bizə köklənib, bir daha sabaha xeyirlərə açılsın. Dediniz ki, aşıq sənəti ümumiyyətlə xalq aşığı saxlayıb həmişə. Aşıqlar da nə ediblər müəllim? Xalqın sözünü deyiblər. Xalqın sözünü deyiblər. Xalqın dilini yaşadıblar. Şairin yazdığını birinci dünyada, şairin yazdığını aşıqlarımız xalqa çatdırır. Şairin və aşığın da qiymətini bizim xalqımız, millətimiz verir, elimiz verir. O tayda bugün aşığa yaxşı qiymət verilirmi? O tayda aşığa Allaha yəni şükürlər olsun. Yəni o hörməti, olsun. İzzəti keçmişdəki kimi qalıb mı? Allaha şükürlər olsun. Nurana xanım, aşıqlar oturubdur burada bu dəqiqə. Soruşacağım, özləri deyəcəklər. 6 saatindən, 7 saatindən bu dəqiqə toy keçir. Maşallah. Toy evində. Aha. Və orada aşığı ancaq cəmiyyət dinləyir. Yemək yox, aha, çay içmək də yox, su içmək də yox. Ancaq aşıqlardan tələb eləyirlər. Saz havaların. Saz havaların. Aşıq, məsələn, durur, aşıqdan dərxast eləyirlər, zakaz eləyirlər ki, dərxast nədir? Dərxas nədir? Dərxas budur ki, aşığın... Farsı sözləri işlətməyin, hə? Təmiz ana dilində danışaq. Aşığa, yəni, aşığın... Buraya elindən keçən aşıq havalarını aşığın, istəyir. Aşığın, aşığın, yəni deyim də, hər toyda aşığın özünün ayrı nəməri olur. Aha. Onu verir və aşıqdan istəyir ki, mənə bir ustadnama oxuy, mənə bir divan oxuy, mənə gözəl bir təcnis oxuy, mənə bir cərayla oxuy, qoşma oxuy. Mənim verəcəyim nəmər yoxdur, mən ancaq xoş gəldin deyə bilərəm. Nəmərimiz xoş gəldindir. Xoş gəldiniz elə, həqiqətən xoş gəldiniz. Sağ olasınız. Mən də buradan elə bu lider kanalını izləyənlərə, biz izləyənlərə salamı çatdıran bütün Azərbaycan xalqına o cümlədən Təbriz Qaradağ aşıqlarının nümayəndəsi olaraq hal-hazır yanımızda bizlə birlikdə gəlmiş Böyük bəy Hacı Ələhbəroğluna təşəkkürümü bildirirəm. Və Runa, sizin özünüzə, Runa xanım özünüzə və bütün bu lider kanalına çalışanların hamısını salamlayıram. Çox sağ olun. Təşəkkür edirəm, təşəkkür edirəm. Aşığımız da bir sözünü desin, bir salamlasın bu taylı tamaşaçılarını. Açıqdır, buyurun. Çox sağ olun, Nurhan xanım. Mən də bu növbədə lider kanalında çalışan yoldaşlarımıza, dostlarımıza hamısından minnətdarıq. Bu cümlədən də bizim aşıq sənətini nə demək, bu böyük səviyyədə, böyük yaşatmaqda səbəbi böyük müəllimdir. Təbriz Qaradağ məktəbində. Təbriz və Qaradağ mahalının. Yəni demək olar ki,
çok yüksek, çok meşakkatle, zahmetle bu sənəti vağan yaşadır. Çok büyük zahmet çekir. Böyük müəllim Hacı Əkbər oğlu. Mən də öz növbəmdə sizdən də təşəkkürümü bildirəm. Bu lider kanalında zəhmət çəkənlərimizdən də hamısın bir bəbir bağrıma basıram, salamlayıram, zəhmət çəkirlər. Təşəkkür edirik. Çox sağ olasınız da siz də ki burada bizim üçün zəhmət çəkirsiniz. Təşəkkür edirik. Nə zəhməti, gözümüz üstə yeriniz var. Qardaşımız da qoy bir salamlasın tamaşaçıları. Bu tayda da balabanın bilirsiniz də başqa bir ləzzəti var, başqa bir av havası var. Çox sevilən bir alətdir ki, çox yaxşı ki onda siz də ifa edirsiniz. Buyurun, salamlayın siz də. Mən də sizə salam söyləyirəm. Sabahınız xeyir olsun. Tamam düzündə zəhmət çəkənlərin hamısına minnətdarımı bildirirəm. Biz sizə minnətdarıq. Böyük bəy İstanbuldan gəlirdi sizin səsiniz, sorağınız. Nə məsələ idi, nə festival idi? Çox bir gözəl gün idi Nuranə xanım. Aşıqlarla bərabər, biz Təbriz və Qaradağ aşıqları ilə bərabər İstanbul şəhərində olduq. Və buradan yenə səhər-səhər salamlayırıq bizim Borçalı İctimai Cəmiyyətinin sədri Zəlimxan Məmmətli qardaşımızı. Onun təşəbbüsü altında biz Türkiyəyə dəvət olduq və orada bizim Qaradağımızın çox böyük usta daşığı və sinəsində 50-dən artıq dastanı cəm eyləmiş usta daşıq Əli Səlimi ilə bərabər və Muğan Xudafərin bölgəsinin usta daşığı olan Aşıq Fətullah Qəyəbaşılı ilə bərabər və onlarla çiyin bəçiyin balaban müşayiəti eləyən Yunus Gözəli də var idi. Çox bir gözəl, möhtəşəm günlər oldu. Biz İstanbulda orada təşəkkür edirik aşıq sənətimizin, Şairlər Dəyənəyinin başqanı Tuncay Zavadçı qardaşımıza ki, çox böyük istiqballa bizi qarşıladılar və çox böyük işlər gördülər və o cümlədən Bursa şəhərində olan Salahattin Turan qardaşımıza təşəkkür edirəm və Anadolu bölgəsində Qoxmaz İkana təşəkkür edirəm ki, çox aşıq sənətinə Türkiyədə Nuranə xanım, elə Türk millətlərinin arasında hər bir yerdə böyük hörmət var və 15 gündə biz həqiqətən İstanbulda olan hörməti ki, aşıq sənətinə gördüz və qonaqlara gördük. Bəlkə bu barədə birazdan danışaq, olar mı? Daha ətraflı danışaq, hə? Daha ətraflı adlarını çəkək. Yəni, tamaşaçılarımız hal-hazırda bizim reklamlarımızın zamanıdır. Gəlin ayrılaq reklamlara, izləyək reklamları, daha sonra yenidən səhər çağındayıq. Şamu yerlerine bir de gelmedi.
Təşəkkür, təşəkkür. Bax, inanıram ki, belə ifaya Təbrizdə bir 6 saat qulaq asmaq olar. Mən qulaq asardım. Təşəkkür edirəm. Buyurun, gəlin, əyləşin. Hörmətli tamaşaçılarımız, siz hal-hazırda Təbriz Qaradağ Aşıqlar Məktəbinin nümayəndəsi olan Aşıq Novruz Çəmənin ifasını dinlədiniz. Təşəkkür edirəm. İncəgülü idi, hə, dediniz bu hava? Bəli, İncəgülü havası idi və şeirlər də bizim Allah Məmməd Arazın yerin cənnətdə eləsin, ruhun şad eləsin. Gözəl şairimiz Məmməd Arazdan. Böyük şairimizin Allah qəni rəhmət eləsin. Doğrudan onun çox gözəl sözləri var. O talı bu talı Azərbaycan üçün yazdığı, ürəyindən gələn çox gözəl sözlər var. Təşəkkür edirəm aşı, çox gözəl ifa idi. Şəxsən mənim özümə ruh verdiniz. Səhər-səhər zövq aldım. Təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Və bizim söhbətimiz yarımçıq qalmışdı sizin İstanbul səfərinizdən. Görə bir Türkiyədə aşıq sənətinə necədir bugün münasibət? Ümumiyyətlə bu festivalla bağlı kimlər gəlmişdi ora? Daha kimlər vardı? Bütün yani müxtəlif yerlərdən dəvət olunmuşdu. Türk dilli xalqlardan, bəli, bəli, türk dilli xalqlardan gəlmişdilər. Nuranə xanım, həqiqətən bayaq dedim, Türkiyədə, Qarsda, Ərdəhanda, Anadoluda, İstanbulda, Ankarada, Bursada, bugün Ərzurumda, Çıldırda aşıq sənətinə çox mən yüksək səviyyədə qiymət gördüm və deyəsiniz, buradan bütün onların hamısını salamlayırıq. Biz də salamlayırıq. Bir daha təşəkkür edirik. Biz də salamlayırıq əzizlərim. Deyəsən zəngimiz var. Alaq zəngimizə, hə? Böyük bəy. Alo. Alo. Bəli. Sabahınız xeyir. Sabahınız xeyir olsun. Ay, sabahınız xeyir olsun. Xoş gördük sizi. Mən ana Təbrizimizdən, Qaradağımızdan gələn bütün sənət yoldaşlarımı, başda Qaradağ Aşıqlar Birliyinin, Təbriz Aşıqlar Birliyinin böyüsü başqını, bizim qardaşımız gözəl əziyyət çəkən böyük bəy başda olmaqla hamısını salamlayıram. Təşəkkür. Və xoş gəldilər, çox şad oldum. Durdum elə həmişə verilişinizi izləyirəm Nuranə xanım. Təşəkkür. Eşq olsun Lider TV-yə, eşq olsun sizin verilişə. Mən onları salamlayıram, çox gözəl bir verilişdir. Həmişə böyük bəy istəyirəm, həmişə bax belə başda olsun aşılarımız, otay aşılarımızın başında həmişə başlılıq eləsin. Eşq olsun bizim sənət yoldaşlarımıza. Mən bir şey deyə bilərəm, bir bənd, ki bənd icazənizdən. Buyurun. Bu bir 50-60 il bundan yaranan bir şeydir. Rəhmətli Qəmkeş Allahverdi yazıb. Qəmkeş Allahverdi, aha buyurun. O tayımda qardaşım var, yol ver gedim, xan aradım. Bir həmdəmsiz sirdaşım var, budur mənim son murazım. Yol ver gedim, xan aradım. Ərdəbilim xoyum qalıb, sinəm oyum qalıb. Təbrizdə bir toyum qalıb, minnət eylər telli sazım. Yol ver gedim, xan arazım. Bir ürəyi bölmə para, onsuz da bağlamış yara. Qoy yetişim Şəhriyara söz örgənim, şeir yazım. Yol ver gedim, xan arazım. Şəhriyar yurdundan gələn mənim böyük bəy qardaşım, Cavad aşıq qardaşım, Novruz Çəməni, Cavad Məhərrəmi, o bir balavansı qardaşım və hamısı xoş gəlirlər. Tez-tez belə gəlsinlər, biz gözümüzdə onlara yerimiz, bu yerləri var və eşq olsun Lider televizi, doğrudan da liderdir və Nurana xanımın da verilişi laf gözəlmişdir. Təşəkkür edirəm, minnətdarlığımı bildirəm. Xoş gəlmişsiniz. Çox sağ olun. Bizim sazımıza, sözümüzə. Mən də tez-tez orada bir iki dəyəm qonağınız olmuşam, o bizim hörmətli Təbriz Qaradağ aşıqlarımla. Bəli, təşəkkür edirik, minnətdarıq zənginizə görə, təşəkkür edirik. Çox sağ olun, Ədalət Dəli Dağlı, həqiqətən aşıq sənətimizi, sazımızı ömrü uzun olsun, Allah uzun ömür versin, ədalət nəsib olunmuzdan sonra dünyəvi sazla Azərbaycan xalqın dünyada tanıdan Ədalət Dəli Dağlımız oldu. Və biz də buradan onu salamlayırıq və bir ustad kimi deyirik ki, ömrüz uzun olsun və nə qədər ömrüz var, o saz sizin sinəzdən düşməsin. İnşallah, inşallah hər bir aşığımızın, hər bir aşığımız biri bir elin yaraşığıdır. Çünki aşıqlar hər zaman
Ordu gedibsə ordunun önündə gediblər. Bir qan davası düşübsə, bir aqsaqqal lazım bəli, olubsa, bəli. Belə deyək, elin lap o 80-90 yaşlı aqsaqqalına müraciət eləmiyiblər, amma elin bir 50 yaşlı aşığı varsa ona müraciət eləyiblər ki, qan davasını o dayandıra bilər. Aşıqlara hər zaman belə hörmət olub. Elə bu gündə o taylı bu taylı Azərbaycanımızda aşıqlara doğrudan da hörmət var, izzət var. Burada məsələn artıq neçə illərdir ki, aşıqlar artıq akademik təhsil alırlar, ali təhsil alırlar, ustad sənətkarlarımızdan artıq belə deyək, neçə illər bundan əvvəlki kimi şəyirt ustad kimi yanına gedib onun evində qalıb öyrənmirlər. Artıq onlar ustadları gətiriblər ali məktəblərə. Ustadlar artıq auditoriyada aşıqlarımıza dərs deyirlər. Bu çox önəmlidir. Bilirsiniz, bugün aşıq sənəti əslində Azərbaycan dilimizin saflığını qoruyan bir sənətdir. Bunu uzun əsrlərdə gətirib çatdırıb bizə və bu gün də bizim gənclərimiz bunu öyrənirlərsə, deməli Azərbaycan dili hələ indən sonra əsrlər boyu yaşayacaq. Mənə maraqlıdır. Təbriz Qaradağ Aşıqlar Birliyinin bu gün neçə nümayəndəsi var? Ümumiyyətlə necə fəaliyyət göstərirlər? Təkcə Təbriz Qaradağda deyil, Tehranın özündə, məsələn, digər şəhərlərində bu nümayəndələr haqqında bir məlumat verərdiniz. Nurana xanım, bunu deyim ki, bizim Tehranda bəli. Xane-i musiqi var, yəni musiqi evi. Bəli. Və orada aşıqların neçə illərdir ağır zəhmətini çəkən bizim gözəl aşığımız, həqiqətən bir ustad ozanımız, buradan onu salamlayırıq. Aşıq İmran Heydərini, o xane-i musiqidə və orada aşıqlar evində bəli. Bütün İranda olan aşıqların nümayəndəsidir. Bugün Zəncan, Urmiya, Təbriz, Ərdəbil, Savə, Həmədan və Məşəd tərəfində bizim Türkəmən illərindən olan aşıqlarımız var. Onların da hamısının orada nümayəndəsi İmran Heydəridir. Təbrizdə və Qaradağda. Qaradağ deyəndə 18 mahal yerə bölünür və 18 mahal Qaradağın mərkəzi olan Əhər şəhəri olubdur. İndi Təbriz böyüdüyünə görə, aşıqlarımız böyük şəhər olduğuna görə çəkiliblər hara? Təbrizə. Bunların Qaradağ aşıqlarının bu gün Tehranda olanı da şinasnamələri üçün keçmişdə Əhərdən verilirdi, hamısı Əhərdən. Şinasnamə nədir? Yəni onların şəxsiyyət vəsiqəsi. Birliyin üzvü kimi bir vəsiqəsi. Bəli, bəli, bəli. Və bizim Təbrizdə nümayəndələrimiz. Bəli. Yeni siz görsəydiniz, mən o internetdə də izlədiniz, baxdınız, xəbərlərdə də verdim. Sosial şəbəkələrdə paylaşırsınız, görürüm. Bəli, bəli. Maşallah olsun. Bizim Təbrizdə çox böyük bir seçkimiz oldu və orada bizim Təbriz xanı musiqisi, yəni Aşıqlar evi, musiqi evinin rəhbəri seçilən buradan Məhəmməd Zeydi qardaşımızı, mühəndis Zeydi qardaşımızı salamlayıram və ustad aşıqlarımızdan Təbrizdən Aşıq Əli Səlimi bir nümayəndə kimi o illər boyu da aşıq sənətimizi dünyəvi Əli Səlimi təmsil edir və onun sinəsi bir xəzinədir. Ustad aşıq və Aşıq Qafar Məhərrəmi, Aşıq Qafar İbrahimi Xudafərin bölgəsindən nümayəndələrimiz vardı. Çox ustad aşıq və illər boyu da sazımızı dünyəvi təmsil edən Aşıq Fətullah Rizayı. Çox gözəl. Siz bunların adlarını bir-bir sadalayacaqsınız ki, biz də onlarla şifahi də olsa tanış olar. İnşallah. Amma icazənizlə reklamlardan sonra. Olur mu? Olar, bəli, bəli. Əziz tamaşaçılarımız, hal-hazırda ayrılırıq reklamlara. Nümayəndəsi kimi və Parsabaş şəhərindən bizim gözəl aşığımız Azərbaycana da dəfələr gəlib, efirlərdə olub, Aşıq Həsən Cənnəti seçildi və Miskin şəhərindən Miskin Abdal ocağının, Miskin Əsəd ocağının, Miskin Abdal, Miskin, həmin indi Meşkin deyirlər, Savalanın nətəyində bir gözəl rayondur, şəhərdir. Miskində Miskin Əsədin nəvələri Aşıq Əsəd və Aşıq İslam bu sənəti nümayəndəsidir. Deyə bilirəm ki, ümumi halda şükür Allaha olsun ki, elimizin dəstəyi ilə və otaylı butaylı dövlətlərimizin dəstəyi ilə aşıq sənətimiz get-gedə inkişafdadır və güclənmədədir. Və mən Allahdan arz edirəm ki, biz gördüyümüz bu işlər ki, vardır, bizdən gələn sonrakı nəsillərdə bizdən yaxdı görsün. Və ona da əminəm ki, biz görmədiyimiz işləri otaylı butaylı bizim gələcək nəslimiz görəcək. İndi biz illər boyudur ki, bu aşıq sənəti ilə
20 ilə yaxındır ki, gəlirik, gedirik bütün efirlərdə. Mən Allahdan arz elərdim ki, o gün Aşıq Cavadla söhbət edirdik. Yəni, qarşıya gələn o adamlar heç aşıq sənətinə istəyir addım ata. Bu gənclər, gənclər ya bizim aşıqlarımız ki var, istəyirlər bu aşıq sənətinə addım atalar, aşıq sənətində çalışalar. Bir addım gəlsələr, mən onlara 10 addım gedənəm. 10 addım onların qabağına gedənəm və Allahdan arz edirəm ki, aşıq sənətimizi bizdən də yaxşı yaşatsınlar. Mən yəni aşıq sənəti, əgər həqiqətən saz deyirik, aşıq sənəti deyirik, bu gün Azərbaycanda, türk dünyasında aşıq sənətimiz heç bir fərqi yoxdur. Borçalı olsun, Şirvan aşıq sənəti olsun, Göyçə aşıq sənəti olsun, Təbriz Qaradağ olsun, heç fərqi yoxdur. Tam Azərbaycan aşıq sənətidir. Bütün. Amma bir məsələ var. O dediyiniz məktəblərin hərəsinin öz şirinliyi var. Bəli, hərəsinin öz qayda qanunları var. Hə, yazılmayan qayda qanunları. Maraqlıdır. Bu Təbriz Qaradağ aşıqlarının ifası mı deyim, havacatları mı deyim, laf elə əl ayaq hərəkətləri, jestləri, mimikaları. Bu taylı Azərbaycanın hansı məktəbi ilə daha yaxındır? Borçalı ilə mi, Gədəbəy ilə mi, Şirvanla hansı ilə? Bu gün həqiqətən Təbriz, Qaradağ Aşıq Məktəbi, Azərbaycanımızın Göyçə Aşıq Mühiti və Gədəbəy Kəlbəcər Aşıq Mühiti ilə yaxınlıqları var. Borçalı Aşıq Sənəti də olaraq, deyim ki, bizim Urmiya bölgəsi ilə, Urmiya bölgəsi ilə çox yaxınlıqları var və oradan da gələn sənətkar Dollu Mustafa olubdur, Dollu Əbuzər olubdur, duranda durub gəliblə Borçalıya. Və Borçalıda çox zamanlar aşıq sənətimizi orada təmsil eləyiblər və orada da dünyalar. Ona görə qaynayıb qarışıb, havalar eyniləşib. Və biz buradan salamlayırıq Aşıq Cavadın ustadın, Gədəbəydə aşıq, Aşıq İsfəndiyarı salamlayırıq bir ağsəqqəl kimi, Gədəbəy aşıqlarının bir sizin ustaddır. Başqanı kimi və Aşıq Səyyad Pənahovu, Aşıq Cavad 15 il, 10 il bundan qabaq gələrək Azərbaycana bir il aşıq Səyyada qulluq eləyibdi və o məktəbdə şəhid olmusunuz. Bəli, bəli. At şəhid olanda maraqlı söhbətlər olur. Şəhid olanda görək nə edəmisiz? Deyir, aşıq şilləsi yemisiz, yeməmisiz? Əlbəttə ki, ustadın dediklərinə əməl eləməliyik. Havacatlarından, dastanlarından, şeirlərindən, aşıq hərəkətlərindən, bax bunlardan ustaddan öyrəndiklərimiz var. Məsələn, nə öyrədib sizə? Bir məclisə girəndə nə etməlisən ki, aşıq olaraq o məclisin bütün gözü səndə olsun? Bəli, bir aşıq mənası yanı çox ağır bir sözdür da, bunu yaqın ki bilirsiniz. Ona görə bunlar öyrədir ki, bax, bu cür özünü ağır aparmalısan. Ağır aparmalısan. Bəli, məclisdə bütün ağsaqqallarla birlikdə, cavanlarla birlikdə, bax, hamı səni yuxarı gözdə görsün. Bax, bu bir bunlar öyrədir. Ondan falan şeirləri oxumalısan, falan şeirləri falan havacatla oxumalısan, bu şeir bu hava ilə oxunmalıdır. Bax belə belə. Deyir, aşıq məclisdə əgər bir gözəl görərsə, o gözələ gözünün ucu ilə baxarsa, ona bir gözəlləmə söyləyərsə, hə, aşığın deyir, keçərlər də günahını. Bəli, bəli, olur belə şeylər. Heç zaman Nurana xanım aşığın həqiqətən deyirəm günah olmayıbdı. Və gözələ gözəlləmə deyəndə də, hə? Aşıqlarımız həmişə deyir, aşıq gördüyün çağırır. Aşıqlarımız həmişə çalışıblar ki, toy olsun, şənlik olsun, sazları ilə xeyir duya getsinlər. Və görürsən ki, birdən nətər deyim, aşıq gedir toya, toy sahibi aşığa deyir ki, aşıq, sazı çalcınan, ya o balabanı çalcınan, dəfi çalcınan, mənim anam bacım istəyir oynaya. Aşıq elin öz balasıdır. Heç vaxt şər axtarmayıb, aşıqlarımız xeyir axtarıbdır və mən Allahdan arz edirəm ki, bütün xalqımıza həməşə xeyirlər qismət olsun, toylar, şənliklər və aşıqlarımız da qara sazından xeyir duya getsinlər. Düzdür, düzdür. Bizdə bir aşıq var deyə, ləqəbi var idi, ismi Pünhan. Deyir, məclisə girib, bir aşıq gözəl Cuma görüb. Aşıq Cuma deyir, ismi Pünhan, dilinə qurban. Belin ağrıyır, belinə qurban. Beli səndən, kəməri məndən, küsmə Cumadan, ay bala gəlin. Belə şeylər olurmu? Məclisə girib belə qədahətən söylədiyiniz. Aşıqda deyəsən olub belə şeylər, hə? Olubdur. Verin zəhmət olmasa. Qədahətən söylədiyiniz, hə? Qəlbdən gələn. Xanım, siz o
buyurdunuz ki, aşık gözəl görəndə gözəlləmə hava soxuyar mı? İnanın ki, mən dəfələrlə məclisdə şey olmuşam, bu toy şənliklərində olmuşam. Ancaq oradakı bir şey, qadınların o məclisi bir ayrı olur, ağaların da məclisi bir ayrı olur. Bunu yəqin mən 100% deyə bildim ki, inanın buna ki, mən ağaların məclisi qurtarıb ki, qurtarandan sonra mən aparıblar qadınların məclisinə. Baş, baş, baş. Allahın olsun. Yəni öz bacım kimi, anam kimi, onları nədir deyim, süb saat 4-də kimi, 5-ə kimi mən onları çalmışam. Oynayıblar, şənli olubdu. Mən yəni dəfələrlə belə olubdu. Amma hər aşırı da məclisə bırakmazlar. Hə, öyləsi də var, öyləsi də var. Yəni bunu mən cəsarətən deyə bilirəm ki, belə şeylər mənim başıma çox gəlibdir, hamısı da razı qalıbdır. Mənim yəni dəfələrlə belə çox bir toylarda, uzaq səfərlərimdə, uzaq kətlərdə, rayonlarımda da belə olubdu. Görürsən ki, məsələn, ağaların məclisi qurtarıbdı. Hələ təzə məsələn qadınlar istəyir oynasın, dəşənləsin də məsələn. Siz o məclisi aparıblar. Yəni biz məni inanılmış adamsınız. Yapışıb biləyimdən aparıblar o məclisə. İnanılmış adamsınız deməli. Bilirsiniz bu aşıq da paş olmalıdır. Hər aşığa nəsib. İsmail qurbanı kimi demək olar ki, gərək bir şey olsun. Kim kimi? O deyərlər ki, İsmail qurbanı kimi gərək hər şeydən diz olsun da paş olsun, halallı olsun. Belədir şaparlar. Aşıq deyəndə gərək aşığın bütün o hərəkətləri, davranışı, sözü, söhbəti özü bir nümayəndə olsun. Bir elin bir bahalı nümayəndəsi olsun. Necə ki bugün səhər hörmətli tamaşaçılarımız elə bizim bu studiyamızda da Təbriz Qaradağ aşıqlarının nümayəndəsi aşıq Cavaddır və aşıq Novruz Çəmənidir. Çəmənidir yoxsa Çəmənlidir? Çəməni, çəmən, onunla bağlı bir əhvalat danışacağım. Sizə hal-hazırda hörmətli tamaşaçılarımız Azərbaycanda və xaricdə baş verən ən son yeniliklərdən xəbər tutmaq üçün ayrılırıq Səda İnformasiya xidmətinə. Müqəddəs vətənə, illərənə, illərənə, balamana torpağın evladın bəxti ayar, gör şəbəl mərəbə, cəyir arma. Thank you.
hicran ateşinin ay lelen ay balam ay bala bişen anamıyım. Evladın nereye ayrı düşen anamını nurunu gözüne canını balamay balamay nurdan düşen anamıyım. Gözlerine işik derse beli mereme bala balay balamay. Ay azaldı bulut alttan ey ay azaldı. Ömür keçdi gün getdin ay eller. Cavan ömrüm ay azaldı ey balan ağ. Və hörmətli tamaşaçılarımız, əziz tamaşaçılarımız, mən hal-hazırda məmnuniyyətlə Eşe müəllimi dəvət edəcəm bura. Eşe müəllim gələcək və bizim xanımlarımıza daha ətraflı məlumat verəcək aeroportlar haqqında. Sabahınız xeyir, xoş gəlmisiniz. Sabahınız xeyir olsun, möhtərəm qonaqlar, əziz dostlar. Həmişə olduğu kimi görüşünüzə gəlmişik. Bir çox xanımlar bax bu dostlar robotları əldə etmişlər. Bir çoxları isə bunu xəyal edirlər, arzularındadır. Yəni bir gün yəni onların da arzusu gerçək olacaq. Bəli. Əziz dostlar, bax gördüyünüz robot dostlarını biz 6 ildir Azərbaycan bazarında müştərilərə təqdim etmişik. Yəni bəli, gördüyünüz kimi gözəl şəkildə yığışdırma edir. Siz evdə olmasanız belə. Bu məşhur bir Amerikan korporasiyasıdır ki, hərbi kosmik robotların istehsalı ilə məşğuldur. Mən bunu deməkdən məqsədim odur ki, sıradan bir robot şirkəti deyil, adi bir elektronika şirkəti deyil, dünyalarca məşhur və Pentagonun sifarişi ilə çalışan bir şirkətdir və 25 illik fəaliyyəti dövründə çox möhtəşəm robotlar istehsal etmişdir ki, insan yəni, üçün təhlükəli olan yerlərdə məhz bu robotlar insanları əvəz edir, kosmosu fəth edir, oradan nümunələr götürür və planetdən planetə hərəkət edir və çəkilişlər edir, yerə ötürür. Və həmin bu şirkətin məhsul olan ev təmizlik robotlarıdır. Deməkdə məqsədim odur ki, bu robotlar çox keyfiyyətlidir. Gördüyünüz kimi Rumba robotda soran çox qısa zaman çərçivəsində gördüyümüz bütün tumları xalçanın üzərindən yığışdırdı. İstir xalça, metlak, parket olsun, bütün növ döşəmələrdə çox asanlıqla işləyir. Siz evdə olmasanız belə avtomatik şəkildə işə düşür. Və bütün otaqları yığışdırır, bir otaqdan digər otağa özü sərbəst keçir, bütün künclərdə, heç bir yerdə ilişmir, onun üçün heç bir maniyə yoxdur, taxıldığı hər bir yerdən özü geriyə çıxır, şunurları, kabloları dolamır və
yani ona göre de çok, çünkü bu ağıllı bir robottu. Altındaki optik cihazlar vasitəsilə tozları, killeri, allergenleri müəyyən edir. Adi tostorondan qat qat gözəl şəkildə 20 dəfə daha yaxşı və özü də elektrik məsrəfi etmədən, yəni bir il bu robotu işlətsəniz siz 20 qəpirlik belə işıq pulu sizdən almayacaq. Ona görə də bax bu robotları əldə etməyinizi sizə məsləhət görürəm və deyəsən Scuba gəlir bu robotları studiya. 60 il belə evlərinizdə işlədə bilərsiniz. Aha, buyurun keçək Scuba'dan da məlumatlar verək. Əziz xanımlar, biz əgər tostoran robotla evimizi yığışdırdıqsa evdə delikat yığışdırmaya, döşəməni yumağa ehtiyac olurdu. Bunu isə bəli, siz edirsiniz. Tostoran robot yox. İndi isə Scuba ilə siz bunu edirsiniz. Scuba bütün döşəmələri, laminat, parket olsun. Onları su səpir. Konteyneri var. 1 litrlik su tutur. Və çikli suyu yığan bir şöbəsi də vardır. Suyu səpir. Və döşəmənin üzərindən 2 dəfə keçməklə 99,9% məhv edir mikrobları. Bax gördüyünüz sizə, bax bu xüsusi enzimdən də 7 qram əlavə edirsiniz bir konteynerə. Həmin o enzim 99,9% bakteriyaları məhv edir və evinizdə gözəl bir mühit yaradır və eviniz, döşəmələriniz pırıl pırıl yanır. Aha. Əziz dostlar, bundan sonra biz digər bir robotumuz da vardır delikat yığışdırma üçün. Bravo. Bu IDAP texnologiyasının son nailiyyəti Bravo'dur. Bravo. North Star ulduz vasitəsilə kənardan idarə edilir və bu ulduz kömək edir ki, o mənzildə olan heç bir nöqtəni, heç bir küncü unutmasın və mənzilinizi gözəl şəkildə silsin. Eyni zamanda, bax bu iRobot Bravo mənzilinizdəki rütubəti normada tutur və yəni bildiyiniz kimi mənzilin tam quru ola bilməz. Onu da nəzərinizə çatdırım ki, konteyner var, orada xüsusi tutarına yenə də bu enzimdən əlavə edirsiniz. Həmin bu enzimdən 200 qram əlavə edirsiniz, mikrobları məhv edir. Yenə də onu da xatırladım ki, iRobot Bravo tam səssiz işləyir. Siz çarpanın üzərində uyuya bilərsiniz rahatça. O isə sizin evinizi yığışdıracaq. Keçək bizim pəncərəsilənlərimizə, xanımlarımız görsünlər. Çox rahat olacaqsınız. Əziz xanımlar, siz bir çoxlarınız həmişə görüşümüz zaman deyirdiniz ki, kaş bir belə bir robot da olaydı ki, bizi pəncərə silməkdən azad edəriz. Bəli, mən bilirəm. Bakıda çox gözəl hündür binalar var və bu hündür binaların böyük pəncərələri var. Həmin o pəncərələri silmək indiyə qədər çox çətin idi. Sizin xəyallarınız gerçək oldu, əziz xanımlar. Siz artıq pəncərələr asanlıqla pəncərə silməkdən xilas oldunuz. Artıq indi nə işçi qüvvəsi dəvət etməyə, nə ona pula ödəməyə, nə də artıq məsəbət etməyə ehtiyac qalmadı. Pəncərəyə yaxınlaşdırırsınız. Bəli, robot özü pəncərəyə yapışır. Pultla siz komanda verirsiniz. Pəncərənin yuxarı hissəsinə qalxır. Yuxarı küncdən işə başlayır. Silə-silə ardıcıl olaraq aşağı inir. Və aşağı indikdən sonra sizə siqnal verir. Siqnal verdikdən sonra yaxınlaşıb robotu götürürsünüz. Onun mikrofibrını, dəsmalını dəyişirsiniz. Ora başqa bir dəsmal əlavə edirsiniz. Növbəti dəfə silir pəncərə. Bu dəfə nəm siləcəksiniz. Bir adi cam sil vurursunuz həmin dəsmalın üzərinə. Pəncərəniz yəni parıldayacaq bu dəfə. Bu universal robotu siz nəinki pəncərələrinizi, evdəki güzgülərinizi, kafeləri və yaradıcı şəkildə sizə lazım olan bütün nöqtələri silə bilərsiniz. Cihaz zəmanətlidir, çox keyfiyyətlidir. Qısa zamanda hər birinizin hörmətini qazanmışdır. Növbəti keçək hovuz robotumuzu da çatdıraq. Əziz dostlar, bu dəfə mən kişilərə müraciət edirəm. Artıq bax sezonu gəldi. Hər biriniz, bir çoxlarınızın həyətində müxtəlif ölçülü hovuzlarınız vardır. Yəni, indiyə qədər siz müxtəlif filtr sistemi quraşdırmaqla, bahalı 10-15 min, 20 min civarında bir filtr sistemi quraşdırmaqla hovuzunuzu təmizləyirdiniz. Bu sistemin də özünün bir nöqsanları var və siz yenə də işçi qüvvəsi cəlb edirsiniz. Və mən bilirəm, ayda bir yay sezonunda bir neçə ay pul ödəyirsiniz hovuzu təmizləyənlər üçün. Artıq buna ehtiyac yoxdur. iRobot Mirro 530 modeli hovuz robotu sizin xidmətinizdədir. Siz hər gün hovuzunuzu təmizləyə bilərsiniz bu robotla. Robotu suya atacaqsınız, 18 metr kablosu var, kənarda bir komanda verən cihazı var və robot
Hovuzunuzun divarlarında gezecek, diblerine düşecek, plakanlarda da işleyecek. Sanki robot hərəkətə gəldi. Robot dediniz, robot dilə gəldi. Bəli, qəşəng şəkildə. Yarpaqları, qumları, lili hamısını toplayacaq və filtrdən keçirəcək. İnanındırım ki, sizə biz bunu təcrübə eləmişik. Son günlər hovuzlarda, hovuzdakı su əlbəttə ki, içməli olmur, amma içiləcək su qədər şəffaf olur. Çox gözəl. Keçək bizim xanımlarımız üçün haqqında məlumat alsın. Əziz xanımlar, bizim məqsədimiz yalnız sizlərədir, sizlər üçündür. Biz sizlər üçün çalışırıq. Sizi zəhmətdən azad etməkdə. Bax, Exxon firmasından əldə edəcəyiniz, bax bu, power steam, yəni par ütüsü, güclü pres ütüsü sizin xidmətinizdədir. Bu ütünün xidmətindən istifadə edərək siz ütünü cəryana qoşursunuz. Bir müddətdən sonra artıq o siqnal verib hazır olduğunu sizə bildirir və siz bunun boş qabının üzərinə istədiyiniz materialları, evinizdə olan bütün pərdələri, sayır, digər bütün nə varsa onu ütüləyə bilərsiniz. Köynəkləri, düyməli köynəkləri belə hamısını ütüləyə bilərsiniz və qollarını da çox sadəlikdə bu döşəkçələrlə, yəni sizə çətin yerlərləri də gözəl şəkildə istifadə edəcəksiniz. Çox sağ olun, Eşəf. Bir dəqiqə üzr istəyirəm və sonda xanımların marağında olan bir şey nədir? İndi, bax, hal-hazırda bizdə 15% indirim davam edir. Siz indirimlə robotları əldə edin. Və mən sizə, bütün bu robotların bir komandası var, clean düyməsi. Mən sadəcə sizə o clean düyməsini məsləhət görürəm. Təşəkkür. Bir kərəm ona basırsınız və evləriniz gül kimi olur. Çox sağ olun, gül kimi evlər kampaniyasına qoşulun, siz də faydalanın. Bu robotları əldə edin, evləriniz tərtəmiz olsun. Təşəkkürümüzü bildiririk, çox sağ olun. Və hörmətli tamaşaçılarımız, bizim qonaqlarımızla artıq belə deyək, sağollaşmaq zamanımız yetişib. Böyük bəyi biz əslində burada, bu tayda Azərbaycanda Təbriz Qaradağ Aşıqlar Birliyinin sədri kimi tanıyırıq, folklor şunas kimi tanıyırıq. Hər zamanda belə qalın, hər zamanda o taylı aşıqlar sizin ətrafınızda olsun ki, onları biz də sizin sayənizdə görək, bax beləcə proqramımıza tanış olaq onlarla. Çox sağ olun, Böyük bəy, gəldiyiniz üçün proqramımıza. Mən bir daha Nuranə xanım, bir Təbriz aşıqlarının bir sədri kimi, rəhbəri kimi sizə təşəkkür edirəm və bizim Təbrizdə aşıq sənəti ilə, folkloru ilə dediniz, böyük bizim folkloru ilə çalışan insanlarımız olubdur. Azərbaycanın tam bütün hər bir yerində, bütöv Azərbaycanımızda. Özünüz bilirsiniz ki, həmin o folkloru şinaslardan Elxan Məmmətlidir və bizim Profesor Məhərrəm Qasımlı 15 il öncə Qaradağın bütün topraqlarını gəzən və onları araşdıran, yazan və bu tayda o kitabı çapa gətirən və Təbrizdə də onu ərəf əlifbası ilə çapa yetirilən, işıq üzü görən və bu Dədə Şəmşirin keçən dəfə siz gördünüz ki, 1300 səhifədə İki cildi də mən kitabın çap elətdirdim Təbrizdə və aşıqlarımıza çatdırdım. Böyük işdir, təbliğatdır. Aşıq İsvəndiyar Rüstəmovun kitabın, bu gün Aşıq Mirzə Bilalın və Elxan Məmmətlinin kitabın Təbrizdə biz çapa yetirmişik. Və təzəlikdə 3000 cildi də Profesor Məhərrəm Qasımlının şeir kitabı Təbrizdə işıq üzü gördü və bizim aşıqlarımız indən belə çox maraqla gözəl istifadə edəcəklər. İnşallah və sizdən bir mahnı, bir hava istəyəcək. Buyurun, zəhmət olmasa, Noruz Çəmənidən bir ifa var olasınız. Çox sağ olun, minnətdarım bildirəm. Buyurun, zəhmət olmasa, vaxtımız çox azdır. Çox istəyərdim ki, ifanızı tamlığı ilə eşitsinlər, dinləsinlər. Buyurun, zəhmət olmasa. Son olaraq, hörmətli tamaşaçılarımız, mən bir daha salamlarımızı Təbrizə yetiririk. Təbrizdə bütün Qaradağ elində, mahalında yaşayan Azərbaycanlılarımıza, soydaşlarımıza yetiririk. Bir daha deyirəm, sabahınız xeyirlər açılsın. Sizə də təşəkkür edirəm proqramımıza gəldiyinizə görə. Buyurun, zəhmət olmasa. Nuranə xanım, bu gözəl hava ilə, Naxçıvan havası ilə bizim Azaxlı Mikayildən elə bilirəm ki, oxuyacaq Aşıq Noruz Çəməni. Çox gözəl. Azaxlı Mikayilin həyatın və yaradıcılığın gətirən Azərbaycana Qəzənfər Paşayeva buradan səlamlar deyirik. Teşekkür.